Salam dostlar, Dəmir Yumruq UFC kanalından sizi salamlayıram. Bakıda keçirilən UFC gecəsində mən də iştirak etdim. Kristal Hola piyada irəliləyirəm. Budur Fiziev və Bahamendesin şəkli rəsmi. 3 kilometrlik yorucu hərəkətdən sonra biz yavaş-yavaş Kristal Hola çatdıq. Döyüşləri səbirsizliklə gözləyirdim. Ona görə də biraz da erkən. İçəridə isə fast food və içkilər satılır. Döyüş başlamamışdan artıq insanlar növbədə öz sıralarını tutmuşdu. Bu hissədə isə UFC geyimləri satılırdı. Burada dostum Elşad özünə kepka almaq istəyir, amma qiymət deyəsən baha olduğu üçün o kepkanı bəyənmədi. Döyüşlərin vaxtına az qalsa da insanlar hələ də tribünada əyləşməmişdi. Çox insan gecikdi, vaxtından gec gəldi. İlk döyüş başlayır. Həmdə Abdülvahab və Muhammed Usman döyüşü. Daha sonra isə alt kartın digər döyüşləri davam etməyə başladı. Bunlar isə Charlie'nin mələkləri. Alt kartdan sonra qərar verdik ki, bəlkə qarnımızı biraz doyduraq. Amma növbədə çox adam olduğu üçün Kristal Holdan kənara çıxdıq. Burada içəridəki döyüşlərdən təsirlənən it və qız burada danışmağa başlayıblar. Hardadır? Deyək qabağıda. Cəmaət az deyil ha bura. İnsanların sayından da görsənir ki, hamı azdır. 2-3 saatlıq döyüşlərdən sonra artıq hamının canı yemək istəyir. Amma növbədə o qədər adam var idi ki, növbədə durmaq biraz problemli idi. Çünki əsas döyüşlər birazdan başlayacaqdı. Ona görə pivə və Red Bull'dan kifayətləndik. Main kart başladı və burada isə Nazim Sadıqov oktagona gəlir. Yanında isə UFC çempionu Merab Dvalishvili. Döyüş çox maraqlı keçdi. Nazim ilk raundda bizə biraz canımıza qorxu salsa da sonradan o toplaya bildi. Rəqibi möhtəşəm bir nokautla yatızdırdı. Burada artıq onun əli göydədir. Tofiq Musayev səhnəyə gəlir. İlk dəfə UFC arenasına çıxır Tofiq Musayev bu arada. Hamı onun döyüşünü səbirsizliklə gözləyirdi. Amma döyüş üslubu olaraq rəqib biraz ona tərs rəqibidir.
2-3 kiloqram da əlavə çəki fərqi də var idi. Çəki salma mərasimində bəzi problemlər yaşanmışdı. Tofiq döyüşdə məğlub olsa da, və inanıram ki, o növbəti döyüşlərində qələbə ilə bizi sevindirəcək. Hələ kontraktda 3 döyüşü qalıbdı. İnşallah daha gözəl döyüşlərlə bizi sevindirir. Və Rafael Fiziev səhnədədir. Oktaganda gəzir. Rəqib isə Ignacio Bahamondes. Döyüş çox maraqlı keçdi, qarşılıqlı zərbələrlə və bu döyüşü də Azərbaycanın idmançısı Rafael Fiziev qələbəsi ilə yekunlaşdı. Son döyüş Samahil Xəlil Rountree döyüşüydü. Bu döyüşdə də Xəlil Rountree 5 şanslıq sonucu qələbə qazandı. UFC macəramız beləliklə yekunlaşdı. Hamınızın Dəmir Yumruq UFC kanalına abunə olmağını sizdən xahiş edirəm. İnşallah növbəti daha maraqlı videolarla birlikdə olacaq.